son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Bu qələbə Azərbaycan tarixində əbədi qalacaqdır. Həm döyüş meydanında, həm danışıqlar masası arxasında biz istədiyimizə nail ola bildik. Redaktor.az xəbər verir ki, bunu noyabrın 11-də Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyev bir saylı kliniki tibbi mərkəzdə müalicə olunan hərbiçilərlə görüşündə deyib. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa şəhərlərini hərbi güc hesabına azad edə bilmişik. Bayrağımızı o torpaqlara sancmışıq, bayrağımızı dalğalandırmışıq. Bugün bütün dünya gördü ki, Azərbaycan gücü nədən ibarətdir. Həm siyasi sahədə, həm hərbi quruculuq sahəsində, hərbiçilərimizin peşəkarlığı sayəsində biz müharibənin ilk günlərindən üstünlüyü əldə etdik və ardıcılıqla bu son hədəfə qədər uğurla irəliləmişik, deyə ölkə başçısı əlavə edib. Dağlıq Qarabağda və Laçın dəhlizində yerləşdiriləcək Rusiyalı sürhməramlılar müşahidə postlarını qurmağa başlayıb. Redaktor.az xəbər verir ki, Laçın dəhlizində Rus hərbiçilərinin qurduğu ilk postun fotosu yayımlanıb. Xatırladaq ki, Azərbaycan Prezidenti, Ermənistanın Başnaziri və Rusiya Prezidentinin imzaladıqları birgə bəyanatın 3-cü bəndinə əsasən Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sürhməramlı kontingenti yerləşdirilir. Ermənistanın sabit prezidenti Serj Sarkisyan Milli Təhlükəsizlik Xidmətinə çağırılıb. Yeni Sabah.az xəbər verir ki, bu barədə erməni kivləri məlumat yayıb. Sarkisyanın Yerevanda başnazir Nikol Paşinyana qarşı keçirilən etiraz aksiyasının təşkili ilə bağlı ifadə verməyə çağrıldığı ehtimal olunur. Qeyd edək ki, Yerevanda keçirilən aksiya zamanı bir sıra siyasətçilər polis tərəfindən saxlanılıb. Bundan başqa, çəkilənən Ermənistan partiyasının sədri Qacik Sarkisyan Milli Təhlükəsizlik Xidmətinə aparılmışdır. Dağlıq Qarabağda döyüş əməliyyatları ilə bağlı qərarı cəbhə xəttindəki hərbiçilər də dəstəkləyir. Yeni Sabah.az xəbər verir ki, bunu növbəti dəfə Facebook vasitəsilə çıxış edən Ermənistan Başnaziri Nikol Paşinyan deyib. O bildirib ki, döyüşlər bir qədər də davam etsəydi, yekunda tam çöküş baş verəcəkdi. Məhz buna görə də bu cür qərar qəbul edildi. Təsadüfü deyil ki, bu günlərdə ön cəbhədən onlarla hərbiçi bu qərarı dəstəkləyən videolar göndərir. Bu nəyi bildirir? Onlar vəziyyəti daha yaxşı başa düşür. Qarabağın işğaldan azad olunması münasibətilə Azərbaycanı təbrik edirəm. Redaktor.az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. O bildirib ki, Rusiya ilə Türkiyə Atəşkəs Monitoring Mərkəzi haqqında müqavilə imzalayıb. Erdoğan qeyd edib ki, Türkiyə Rusiya ilə birgə sürhməramlıların tərkibində yer alacaq. Müqavilənin imzalanması ilə Azərbaycan xalqını və qardaşım İlham Əliyevi təbrik edirəm. Hər zaman olduğu kimi biz Azərbaycanın yanında olduq və işğalın sona çatması üçün hər şeyi etdik. Heç nə bir yolluq itirilməyib. Axar.az xəbər verir ki, bu barədə Ermənistanın Vatikandakı keçmiş səfri Mikail Minasyan öz Facebook səhifəsində yazıb. Ölkə siyasətinə yaxşı bələd olduğunu, regional qüvvələri yaxşı tanıdığını iddia edən Minasyan bildirib ki, heç nə tam itirilməyib. Hələ ümid var. Bizim üzərimizə qoyulmuş vəziyyəti düzəltmək üçün cəmi 4 günümüz var. Nikol vəzifədə qalmaq istəyir. Onun gedişi ilə yalnız vətənimizi xilas etmək istəyirik. Buna görə də Nikolun siyasi tələsinə düşməyin. Hələ də çatdıra bilərik. Sizi inandırım ki, biz hələ də bacara bilərik. Minasyan bunun üçün hamını Respublika meydanında mitingə çağırıb. Fransanın
rəsmi şəxsləri tərəfindən ATƏT-in Minsk qrupunun həmsədri kimi Fransanın mandatına zid olaraq bir tərəfli, qərəzli və qeyri-obyektiv bəyanatlar səsləndirməkdədir. Mandatına uyğun olaraq Fransa neytral tərəf kimi çıxış etməli olduğu halda açıq-aşkar ermənipərəst siyasət yürüdür və tamamilə əsassız şəkildə Azərbaycana qarşı ittihamlar irəli sürür. Bunun mətbuata açıqlamasında prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdürü Hikmət Hacıyev bildirib. Azərbaycan və Rusiya prezidentləri və Ermənistanın baş nazirinin birgə bəyanatının qəbul edilməsində Fransanın hər hansı rolu olmayıb. Yəqin ki, Fransa Rusiyanın bu məsələdə rolundan qısqancılıq çəkilir. Ermənistan baş nazirinin bu sənədi imzalaması artıq hər şeyi deyir. İndi Fransa ermənilərdən daha çox erməni olmağa cəhd göstərir. ATƏT-in Minsk qrupunun həmsədrləri adından danışmaq üçün Fransanın səlahiyyəti yoxdur deyə o qeyd edib. Hikmət Hacıyev vurğulayıb ki, ATƏT-in Minsk qrupunun həmsədri kimi Fransa Ermənistanın Azərbaycana qarşı davam edən işğalının aradan qaldırılması və BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinin həyata keçirilməsi üçün heç bir addım atmadığı halda indi bir tərəfli qaydada cənfəşanlıq nümayiş etdirir. Görəsən, bu 30 il ərzində Fransanın nə zamansa Azərbaycanlı məcburi köçkünlərin öz torpaqlarına qayıtması narahat edibmi? Amma bunun əksinə olaraq Azərbaycan ərazilərinin işğaldan azad edilməsi və beynəlxalq hüququn aliliyinin təmin olunması Fransanı narahat etməkdə davam edir. Yekunda Fransanın rəsmi qurumlarına onu da xatırlatmaq istərdim ki, Azərbaycanın tarixi şəhəri olan və Azərbaycan xalqının qəlbində xüsusi yer olan və işğaldan azad edilmiş Şuşa şəhərinin adı Şuşi deyil, Şuşadır. Azərbaycan işğalçı Ermənistanı kapitulyasiyaya məcbur etdi. Rusiyanın vasitəçiliyi ilə imzalanan sənəddə Ermənistan qoşunlarının Azərbaycan torpaqlarından çıxarılmasına paralel olaraq sülh məramlıların bölgəyə yerləşdirilməsi nəzərdə tutulur. 30 ildən sonra Azərbaycanın ərazi bütövlüyü bərpa olundu, erməni qoşunları torpaqlarımızdan çıxır, lakin hələ də bu qələbəni şübhəyə alanlar var. Əsas narazılıq Rusiya sülh məramlılarının bölgəyə yerləşdirilməsidir. Hərçənd bu narazılığın səbəbi anlaşılmazlıqdır və 4 sualın cavabı məsələnin mahiyyətini anlamağa imkan verir. 1. Sülh məramlıların gəlişi niyə lazımdır? 2. Sülh məramlıların Rusiya olmasında problem varmı? 3. Müddət başa çatanda Azərbaycan sülh məramlıları çıxara biləcəyimi? 4. Türkiyə prosesdə yer alacaqmı? Birinci sual, ölkədə sülh məramlılarının olması Ermənistanın yeni eskalasiya yaratmasına imkan vermir. Bundan sonra Ermənistan bir güllə belə atarsa, hədəf sülh məramlılar olacaq. Nəticədə Ermənistanın əl-qolu bağlanır. İkinci sual, burada Rusiyaya tarixi hadisələrdən doğan qarşı neqativ amillər sülh məramlı məsələsindəki narazılığın səbəbləri arasındadır. Lakin indi zaman və situasiya fərqlidir. Hərbi əməliyyatların başlanmasından sonra Moskvanın sərgilədiyi mövqe də bunu deməyə əsas verir. Rusiya dövləti və rəhbərliyi əvvəlki dövlərdən fərqli olaraq bu dəfə münaqişədə neytral mövqe tutdu və Azərbaycanın haqq işinə mani olmadı. Ən neqativ ssenari Rusiyanın Ermənistana dəstək verməsi idi, tarixi proses də bu gözləntini artırırdı, lakin baş vermədi, hətta Ermənistanın bütün cəhdlərinə rəğmən Rusiya neytrallığını qorudu. Buna səbəb zamanında Rusiya ilə qurulmuş strateji tərəfdaşlıq münasibətləri iki ölkə başçısı arasında səmimi dostluq münasibətidir. Rusiya və Azərbaycan dövləti strateji tərəfdaş kimi bir çox regional iqtisadi siyasi məsələlərdə Bakı-Novorossiysk, Şimal-Cənub nəqliyyat dəhlizi və s. iştirak edir. Rusiya şirkətləri Azərbaycanda səmərəli fəaliyyət göstərib, ölkəmizin iqtisadiyyatına sərmayə yatırırlar. Rusiyadan turistlərin axını Azərbaycanda turizmin inkişafına olduqca müsbət təsir göstərir. Azərbaycan Rusiya ilə hərbi sahədə sıx əməkdaşlıq edir. Azərbaycanın tankları, topları, atıcı silahları, mərmilərinin böyük hissəsi məhz Rusiya istehsalıdır. Bütün bunlarla yanaşı Rusiya sülh məramlılarının Qarabağda yerləşdirilməsi Ermənistan tərəfinin Azərbaycanı güya etnik təmizləmələrdə törətməkdə ittiham etməsi ehtimalını sıfıra endirir. Artıq sir deyil ki, ermənilər az sayda mülki əhali saxlayaraq həmin ərazilərə daxil olan hərbçilərimizi soyqırımında ittiham etmək və kampaniyaya başlamaq istəyirdilər. Rusiya sülh məramlılarının daxil olması bu təhlükəni aradan qaldırdı. Üçüncü sual, sənəddə qeyd olunur ki, Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış hazırki müddəanın tətbiqinə xitam verilməsi niyyətini tərəflərdən hər hansı biri bəyan etməsə avtomatik olaraq növbəti 5 illik müddətlərə uzadılır. Burada əsas məqam tərəflərdən hər hansı biri bəyan etməsə, avtomatik olaraq növbəti 5 illik müddətlərə uzadılıq qeyd edilir. Bu o deməkdir ki, 4.6 ildən sonra Azərbaycan yox deyərsə, Rusiya sülh məramlıları çıxmağa məcbur olacaq. Azərbaycan bundan öncə xarici dövlət qüvvələrini ölkədən çıxara bilib. Qəbələdə Rusiyaya məxsus Rusin ləğv edilməsi bunun nümunəsidir. Dördüncü sual, Türkiyə sülh məramlı prosesində iştirak edəcək.
Ermənistanın kapitulyasiya ilə bağlı sənəd imzalanandan sonra Prezident xalqa müraciətində buna açıq şəkildə qeyd etdi. Dünən dövlət başçısı Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Milli Müdafiə Naziri Hulusi Akar və MİT rəhbəri Hakan Fidanı qəbul edərkən də bildirdi ki, Türkiyə və Rusiya Qarabağ münaqişəsində bərabər olacaq. Azərbaycanın istədiyi ərazidə atəşkəsə nəzarət mərkəzi yaradılacaq və bu mərkəzdə Rusiya ilə yanaşı Türkiyə də yer alacaq. Türkiyə və Rusiya bununla bağlı bugün saziş imzaladı. Sualların cavabı sülh məramlı məsələsinin Azərbaycanın maraqlarını əks olmadığını göstərir, xüsusilə regionun iki güclü ölkəsinin Türkiyə və Rusiya prosesdə bərabər iştirakı maraqlarımızın təmin edilməsi ilə nəticələndi. Burada açıq şəkildə ermənipərəst mövqe sərgiləyən Fransadan fərqli olaraq Rusiyanın neytral mövqe sərgilənməsi də unudulmamalıdır.